Hörmətli tamaşaçılar, Xəzər studiyasında yeni il şənliyimiz davam edir. İsterdik ki siz de hayalen bize koşulasınız. Şux mahnılara, rəqslərə, təbəssümə, gülüşə sizinle birgə könül verək. Arzulu ürəklərin səsini, istəyini eşidək. Bu anlarda əsrimizin poeziya kəhkəşanında ən parlaq ulduzlardan biri olan böyük nəğməkarımız Səməd Vurğunun misraları yada düşür. Qoy uzansın gecə, geciksin səhər, yuxuya getməsin məclisdəkilər, usadaq ömrünü hər bir anın da. İndi biz sizinle illerin yol ayrıcındayıq. Bir elimiz köhnə elin əlində, bir elimiz təzə elin əlində. Təqvimdə son yarpaq titriyir. İlin son günü, son saatı, son dəqiqələri. Bir il də gəlib keçir ömrümüzdən, talihimizdən. Birazdan ona yaxşı yol deyəcəyik. Birazdan onun adını şanlı tariximizin yüksəliş sanlaməsinə həkk edəcəyik. Sağ ol deyəcəyik 1986-cı ilə. Bizim doğma, mehriban, çalışkan, fədakar ilimizə. Sən bizimlə qalacaqsan, yaşayacaqsan 1986-cı il. Var ol, yaşa mənim gözəl ilim.